müxalifətin fikri hakimiyyəti əyri yollardan, rüşvətdən, korrupsiyadan, oğurluqdan çəkindirməkdir. Bunlar baş vermirsə, müxalifət millətlə bütünləşərək bu hakimiyyəti tarixin zibilliyinə atmalı. Bu sözleri Kanal 13'ə müsahibəsi zamanı Azadlıq Partiyasının sədri Əhməd Oruc deyib. Partiya sədri mövcud müxalifət partiyalarından iktidardan daha bacarıqlı, onlarla iktidar komandası yaratmaq mümkün olduğunu bildirib. Qarabağ məsələsi xaric, bu hakimiyyətin digər bütün sahələrdə apardığı fəaliyyətin əksini etməklə, əhalinin çoxsaylı problemlərini həll etmiş olaraq deyə Əhməd Oruc əlavə edib. Mən siz Sahil bəyə də, digər bəylərə də arzum ondan ibarətdir ki, mütləq insanları əməllərinə görə qiymətləndirin. O danışdığına görə yox. Onun kim olduğu, tərcümə halı kimdən ibarət olduğu, nə işlər gördüyü, hansı məzhəbin, hansı bir deyanın daşıyıcısı olduğu məsələlərinə baxıb qiymətləndirmək lazımdır. Bu sizi qane eləyən bir şəxs yoxsa, onu da özünüz ortaya çıxıb, havaya çıxıb bu və digər məsələlərlə bağlı proseslərin nə cürdüm, idarə olunmasına, yönləndirilməsinə başlamalısın. Mən hesab edirəm ki, Azərbaycanda kifayət qədər müxalif fikirli siyasi partiyalar var. Həmin siyasi partiyaların böyük əksəriyyətinin paraqlanmaları doğrudur, fikirləri doğrudur. Və inanın ki, Azərbaycanda indiki hakimiyyətdən, hakimiyyəti yaxşı idarə edəcək müxalif siyasi partiyalardan onlarla iktidar komandası yaratır. Yəni bu hakimiyyət komandası nə iş görür ki, onu başqaları eləyə bilməz. Əslində elə bu hakimiyyətin Qarabağ problemini kənara qoymaqla digər bütün sahələrdəki fəaliyyətinin əksinə bir fəaliyyət göstərsək, Azərbaycan xalqının çox sayılı problemlərini həll eləmiş olar. Bu qədər bəsit bir məsələdir ki, mən hesab edirəm ki, bunun üçün mütləq insanları dinləməkdən çox onları izləmək, onların fəaliyyətini öyrənmək də lazımdır və hansısa siyasi partiyanın, müxalif bir partiyanın, milli mövqedə olan partiyanın maraqlarının, mövqelərinin müdafiə olunması prosesə təsir edir. Vazifdir ki, mütləq bir partiya hansısa, mütləq ki, Azadlıq Partiyasında var. Hansısa bir başqa partiyaya da aktiv şəkildə dəstək vermək lazımdır. Azərbaycan hakimiyyəti görməlidir ki, Azərbaycan xalqının qarşısında hesabatlıdır. Əgər onun rəyini, məntiqini nəzərə almarsa, Azərbaycan xalqının iradəsi qarşısında hakimiyyətdən kənarlaşdırılacaq. Mən həmişə o fikirdə olmuşam, indi o fikirdəyim ki, bu hakimiyyəti bundan yaxşı hakimiyyətlə mütləq əvəz eləmək lazım. Bu hakimiyyət Azərbaycanın maraqlarına uyğun hakimiyyət deyil. Bu hakimiyyətin başında duranlar istəsələr də belə, o qədər korrupsiya, rüşvətə bulaşır ki, bu hakimiyyət, o qədər pisliklər eləyib ki, o qədər idarə olunmaz bir idarə sistemi yaradırlar ki, bu hakimiyyət heç cürə bu vəziyyəti düzəldə bilməz. Mütləq bu hakimiyyət yeni bir hakimiyyətlə əvəz olunmaz. Ancaq bu, bundan yaxşı hakimiyyətlə əvəz olunmaz. İndi hakimiyyət nə qədər pis olsa da, ölkədə müəyyən baxımdan bir stabillik var, müəyyən baxımdan bir idarə olunma var da, məsələn, deyim, xaos deyil, daxil bura Əfqanistan deyil, bura Suriya deyil və s. Yəni, onları nəzər almaqla mütləq addımlar atmalıdır. Çıxış yolu kimi də mən əsas həmişə o fikirdə olmuşam, indi o fikirdəyim ki, birincisi, hakimiyyətlə həmişə dialoq rejimində olmalıdır. Hakimiyyətin səhvlərini, doğru eləmədiklərini, milli marağa zidd fəaliyyətlərini bir mənalı şəkildə özünə bildirmək lazımdır. Hakimiyyətə müxalif olmaq lazım. Hakimiyyətlə düşmənçilik mövqeyində olmaq lazım deyil. Ölkə daxilində iktidar və müxalifət düşmənçilik mövqeyində olanda yadınızsa biz 92-93-cü illərdə hansı problemlərə gəldik, çıxdıq və nəticələr nə oldu. Mütləq çalışmaq lazımdır ki, hakimiyyət müxalifəti eşitsin. Eşitmirsə belə, daha hündürdən demək lazım. Əhalinin daha böyük bir qismi hakimiyyətin üzərinə getməlidir. Müxalifətin fikri hakimiyyəti əyri yollardan, rüşvətdən, korrupsiyadan, oğurluqdan çəkindirməkdir. Bunlar baş vermirsə, müxalifət millətlə bütünləşərək bu hakimiyyəti tarixin zibilliyinə atmalı. Bunun üçün də mən hesab edirəm ilk öncə bugün bizim parlamentdə müzakirə eləmək, millətin problemlərini parlament üzərindən çıxarmaq imkanlarımız yoxdur. Hətta bizim müxalif partiyalar olaraq öz aramızda bu mübahisələri, bu müzakirə aparmaq imkanımız var. Bugün bizim ən böyük problemimiz ondan ibarətdir ki, İlham Əliyev ölkədə heç kimlə bu məsələləri müzakirə eləmədiyi kimi, heç kimlə bu məsələlərdə qarşılıqlı şəkildə fikir fərqliliyini ortaya qoymaq istəmədiyi kimi, Azərbaycan müxalifətinin rəhbərliyində olan kəslərin böyük qismi də belə fikirdədir. Onlar da heç bir polemikada iştirak eləmirlər, heç bir debatda iştirak eləmirlər, faktik olaraq məsafədən deklamasiya deyil. Mən o görə hesab edirəm, çıxış yolu budur ki, Azərbaycanın ziyalılarından da, ictimaiyyət nümayəndələrindən, siyasətdən bir yerdə ölkənin düşdüyü vəziyyətdən, müzakirələrə başlamalıdır, bu vəziyyətdən çıxış yolları aranmalıdır. Bu istiqamətdə Azərbaycanda idarə olunan hakimiyyət, yəni Azərbaycan
hakimiyyətinin Azərbaycan xalqı tərəfindən seçilməsindən bağlı məsələlərdə heç olmasa bir araya gəlib, hansısa məsələlərdə irəliyə doğru addımlar atmaq. Çıxış yolu yalnız budur.